Zakir Həsənov Rusiya sülh məramlı qüvvələrinin komandanı ilə görüşüb. Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Azərbaycanın Dağlıq Qarabağ bölgəsində yerləşdirilən Rusiya sülh məramlı qüvvələrinin komandanı General Leytenant Rüstəm Muradov ilə görüşüb. Bu barədə turaz.org Müdafiə Nazirliyinə istinadən məlumat verir. Görüşdə Azərbaycan-Rusiya prezidentləri və Ermənistanın baş nazirinin birgə bəyanatının müddəalarının icrası məsələləri müzakirə olunub.